Əməkdar artist Kübra Əliyevanın səhhətində yenidən problem yaranıb. Bu haqda aktrisa Elgizlə izlə verilişində deyib. O bildirib ki, fəqərə sümüyündə problem yaranıb. 13 ildir onkoloji xəstəlikdən xilas olmuşam. Bu aralar çox gəzdim, evdə çox iş gördüm və belim ağrıdı. Getdim xəstəxanaya, pis xəbər gəldi. Dedilər ki, 5 fəqərə sümüyün sınıb. Yaxın günlərdə müalicəmə başlayacağam. İnanıram ki, buna da qalib gələcəyəm.